Kelgende kürtildegen kar yerge düşsen. Devam ediyoruz. Azerbaycan'dan Azerbaycan Milletvekili Fereç Kuliyev'e söz veriyorum. Fereç Kuliyev bir zamanlar Elçi Bey'in yardımcılığını yapmış. Şimdi de Milli Dirçeliş Partisi Genel Başkan. Çok değerli soydaşlarım. Aslında ben farklı bir su söylemek istediğim başka bir konuşma yapmak düşüncesinde ama bu ortam biraz farklı konuşmak istedim onunla. Önce ben bütün bu zahmeti geçen insanlara teşekkür ediyorum. Çok güzel bir tertip hazırlaması. Türkler minibler koy diye, grupay diye yığılırlar. Məsləhətləşirlər və en doğru kararlar bile olmalı. Bu da bir grupaydı ve coğrafi manada hiç yeri bölmeden, problem de, sorun da hiç bir coğrafyada yaşayan Türklerin problemini bölmeden bütün problemleri, Türk dünyasında olan bütün problemleri burada çözmek için arkadaşlarla burada gelen adamları, bilim adamları vardı ve ben düşünüyorum ki aslında çok ciddi şekilde ancak elmi müzakirələr olacak bu düşüncədəydi. Ama başa düşünüyorum ki burada duygusal danışmamak da mümkün değil ve herkeste düştüğü büyükten asıl olarak duygusal danışmak mecburiyetinde danışırız. Ama hesap edirəm ki gazeteli tədbirlərdə yalnız duygusal danışmak yok, aktarışlarda olmak ve ne etmeli sualının cevabını tapmak. Dünya değişir ve dünya değiştikçe büyük milletler, büyük güçler, büyük devletler, bizim bölgede yeni projeler ortaya koydukta biz mecburuz ki bu meselelerle bağlı olarak komşularımız şimdi büyük güçlerin buradaki istekleri neden ibaret? Biz ne etmeliyiz? Bizimle bağlı neler düşünürler? Bütün bunları saf sürüş eder ve kararlar getirir. Biz istesek de istemezsek de yeni dünya düzeni denilen politikanın içerisinde müttek olacak. Yani bu bizim irademizin aklı değil. Dünyanın gelbi deyilen, resmen deyilen bu bölgede yaşayırıq ve yeni dünya düzenli birinci Amerika köprü başından transfer edildiğinden sonra Avrupa'dan transfer edildiler ve artık Asya'da bu meseleler düzelmeye başlayacaktı. Bir vaxtlarda Churchill Avrupa için Avrupa Birleşmiş Ştatları ifade etmişlerdi ve artık Asya Birleşmiş Ştatlarının yaranması zararı oldu. Çünkü Avrupa Birliği denilen ev bugün mevcuttu. Hiçbir ortak değerleri olmayan, sadece olarak Yunan felsefesi ve Hristiyan emirlerine sökülen bir ev gruplar ve Türkiye için büyük imkanlar olan devleti bile oraya bırakmak istemiyor. Bu şekilde bu bir Hristiyan grubu değil, sinesinden bahsediyor. Ama bu bölgede büyük bir projeler olduğu halde bizim üzerimizde meyyem projeler olduğu halde neden biz özümüz toparlanma yolları tapamayız? Hesap edirəm ki bütün integrasyalar normaldir ve biz tercih olunmuş bir etnos değiliz ama üç etnosun iradesi olmadan da üç etnosun yaşadığı bu 300 milyonluk Avrupa'dan tutmuş Çin'e kadar Türk zolağında bizim iradeden aslı olmayan da bir projenin ortaya koyulmasına imkan vermemeliyiz. Biz herkesin nəzərini çatdırmalıyıq ki Fransa, Avropa, Polşa, Ukrayna bu zolağı ne kadar əhəmiyyətliysə o 135-140 milyon civarında bir zolaqdır. Onun ardınca gelen 300 milyonluk kuş zolağı ondan daha əhəmiyyətlidir. Aslında yeni dünya qaydalarının ve yeni dünya düzeni siyasetinin politikasının tutuşması için bizden yan çeşme imkanları yoktur. Biz bunu dünya içtimai rəyinə oturtulmadan kim olduğumuzu bildirmeden
ulusal olarak tək davranmaqla bir şeyin ayrılı bilmək. Və mən hesab edirəm ki, Avropa Birliyi olsun, digər təsisatlar olsun, orada iştirak etmək vacibdir, amma bir məsələdə diqqət edilməlidir. Mən bayaq misal çəkdim, hətta Türkiyə belə ən güclü Türk cümhuriyyətidir. Tək başına Avropa inteqrasiya olunmağa çalışdı, hər şeyin verməyə çalışdı, sinəsindən baxdı, qoymuyor. Buna görə Türk dövləti əvvəl Türk dövlətləri özləri transkontinental Turan Avrasya bloku şəklində bir arada olmalıdırlar. Bütün mədəni və iqtisadi münasibətləri sırf siyasi və hərbi müstəviyə keçirməyi bacarmalıdırlar. Bir dövlət kimi davranmalıdırlar. Bütün xarici siyasətlərini bir yerdə yürütməyə bacarmalıdırlar. Blok halında Avropada olan blokla birləşdirirlər. Avropa necə ki, üç dəyərlərini və İslam fəlsəfəsində dökən bu bloku yaratmalı, bizim başqa yolumuz yox. Çünki bütün çağırışlar, bütün yeni dünyanın çağırışları, bütün projeler artıq bu bölgədə nələrsə baş verəcəyini işarə edir. İstəyir Amerikada Rusiyanın üç subyektə bölünməsi deyilsin, orada da o subyektə bölünməsi, orada üç etnosların yaşadığı bir bölgədir. İstəyir Avropadan Çin'e kadar olan Türk zolağından paralel olan Rusya'nın cənubunda, güneyinde olan Türk zolağında baş verenler olsun. Bütün bunların üzerinde ancak Türk sözü ve Türk etnosu var. Bizce meseleler karışmalı, fəal olmalı ve prosesi aparmalıyıq. Tabii ki bu prosesin qabağını almak imkanlarımız yoktur. İdare olunanlardan yok, prosesi idare edenlere çevrilmelidir. Bunun aktarışı da bizim elm adamlarımız. Araştırmacılarımız ciddi şəkildə çalışmalıdırlar, axtarışda olmalıdır. Məsələn, NATO Orta Asiyada bir təhsil imkanlarına maaş deyil, yalnız Cənub qalası saydığı Türkiyə timsalında bir təhsil imkanları var. Ama bu cür Türkiyə qarşı münasibət aydındır. Artıq Türkiyənin özü əgər transkontinental Turan Avrasya bloku yaralarsa və onun da bir Turan adlı özünün savunma birliği NATO olarsa, onun vasıtasıyla da onları aktara bilər. Ama güç kimi tanımalı, güç kimi hesaplatmalı, bize nəsə verməməlidir. Məcbur olmalıdır ki, bu sənin payın və sənsiz biz bunu edə bilmirik məsələsini anlatır. Üzərimizdə çox böyük işlər düşür. Bu noktadan hamısı təbii ki, en tüküncə sahiplərdir ki, buradadılar. Burada oturan insandan hərəsi bir sahəni bu sorunları çözə biləcək, ortaya proyektlər qoyan, təkliflərlə çıxış edən insanlarla biz bir-birimizə dəstəmirik. Estağfurullah, mən də sizə bu istiqamətdə bir dəstəmək istəmirəm. Fikirlərimi sadəcəsindən bölüşürəm ki, bəzən çox duygusal davranırıq və hər şey rədd eləmək, yalnız biz varıq demək istəyirik, amma gerçəklər fərqlidir. Böyük güclər vardır və heç bir ortaq dəyərləri olmadan bir yerdə olmağı bacarırlar. Türkü düşmən kimi görmək, bizim başımız üstünə bir iş görmək iddiasındadırlar. Biz güc olmadan, ciddi şəkildə toparlanmadan buna nail olacaq. Mən Azərbaycan parlamentosunda mənim dəyərli kollegam və illərin dostu, millətçi, həf elədiyim, Həməkam da burada dəfələrlə məsələ qaldırmışam ki, Türk-Azərbaycan asayişi bircə qüvvələri yaratsın da, bugün PKK-ya qarşı burada mübarizə aparaq, Sabah Qarabağ mübarizə aparaq, Türk cümhuriyyətlərin digərləri də ona qarışsınlar və ortaq bir güc olsun. Asayişi bircə müdafiədən imkanları axtarmaq lazım. Bizi yalnız problemcə, sorunca bölsünlər belə bilərlər. Değerli arkadaşım danıştı burada. Ne gedər ki, Anadolu Türk'ünün problemi Anadolu Türk'ünün, Çərkif Türk'ünün problemi Çərkif Türk'ünün, Azərbaycan Türk'ünün problemi Azərbaycanın olacaqdırsa, biz ortak davranış mümaşilətdə bilməyəcək. Harada bir Türk'ün əlinə tikan batacaqsa, hamımız ürəyimizə bir tikan batdı kimi hiss eləməli və tədbir görməliyik. Yalnız sıç yolumuz bunda. Ona göre uluslarımızın, Türk cümhuriyyətlərinin tək-tək hansısa qurumların inteqrasiyası falan bunlar getməlidir. Kimsə desə ki, bu olmamalıdır, ticarət yapmamalıdır falan, bunlar mümkün deyil. Ama ana xətt olaraq, alt yapıda, qırmızı xətt olaraq əvvəl biz öz birliğimizi yaratmalı və hansı dövlətin və blokların istəkləri olanda bu blokla danışmalı, bu blok adından danışmalı, bu cüz adından danışmalı. Buradan sorunların həllini axtarmalıyıq. Eğer buna nail olaraqsa biz ciddi məsələlərə imza atmaq imkanların aparaq. Mən hesab edirəm ki, geniş danışıq vaxtınızı almayacağım burada. Hörmətli qonaqlarımız və etməlidirlər. Mən
bütün çağrışlara qoşuluram. Mən də yazılı şəkildə daha geniş halda sizə bugün öz çıxışımı təqdim edəcəm. Yalnız qısaca sonuz olacaq. Nəticəni mən bildirmək istəyirəm ki, bütün integrasyonlarda təklif edirəm ki, biz yalnız hər birimiz öz dövlətimizdə o fikri ana fikrə çevirməyə bacaraq ki, başlayaq ana fikrə çevirmək ki, hər bir Türk zürriyyəti digər Türk zürriyyətləri ilə xarici siyasətini koordinasiya eləsin, bütün viza rejimləri aradan qalsın, ortaq ədəbiyyatlar yayılsın, ortaq təhsillər yayılsın, ortaq tarix öyrənilsin, ortaq coğrafiya kitabları buraxsın və sonra bunların bir qismat təbii ki olur. Amma bunu təkcə hörmətli yazarlarımızın araşdırmacılarının ixtiyarına, ictimai təşkilatına ixtiyarına buraxma olmaz. Bu dövlət siyasətinə çevrilməlidir. Hər birimiz öz dövlətimizdə buna nail olaraqsa gələcəkdə o böyük qurultayı artıq dövlətlər səviyyəsində ciddi şəkildə blok-blokluqda bu məsələləri həyata keçirmək imkanlarını keçirməkdə bilərik. Onda Qazaxıstanın da gücü çox olacaqdır ki, oradan artıq Uyğuristana gedən o ox hər kəsin ürəyinə, düşmənlərin ürəyinə keçə biləcəkdir. Onda Rusiyanın cənubunda olan Türklər də gələcəkdə cümhuriyyətlərini quranda, kimlərsə böyük projelər quranda o iradəni nəzərə almadan bir şeylə bilməyəcəklər. Kim nə deyirsə desin, istənilən bölgədə bir iş görüləndə oradakı xalqın iradəsi nəzərə alınır, nə formada. Bax ki, Afqanistan'da bir iş görürlər, bilirlər ki, bunlar millətləşmir, xalq səviyyəsindədirlər, istifadə edirlər. İraqda bir iş görürlər, bilirlər, təriqət məsələsində bir iş görürlər. Türk dünyasına baxırlar, hələ bu birliyi yoxdur, bir iş görürlər. Amma biz o iradəni ortaya qoysaq, dünyanın böyük siyasətini, böyük politikalarda ortaya gətirmək istəyənlər, Türk'ün əməyi, Türk'ün əli olmadan bir şeylər ulaştıra və bizim iradəmizin ziddinə bir şey ortaya çıxa bilməz. Hesab edirəm, buradakı dəyərli dostlarımız bu fikirlərlə, istəklərlə bura gəliblər, daha elmi şəkildə, daha sistemli şəkildə bizim bilim adamları bu məsələləri əsərlər halında çap eləməlidirlər, böyük proyektlər ortaya qoymalıdırlar. Bəyin Rüşət bəyi ifadə elədi ki, bir məsəl üçün proyekti qoyub. Hər kəs ortaya bir proyekt qoyarsa, yavaş-yavaş məsələlər əlləmək mümkündür. Toyumuz, qurultayımız uğurlu olsun. Mən isə deyirəm, sabahda ciddi nəticələr, ciddi qərarlar alınacaqdır. Hətta heç bir qərar alınmasa belə, bu bayraqlar altında bugün yığılmağımız işdir, çox ciddi işdir. Amma hesab edirəm, bundan sonra növbəti işlərimizdə də, qurultaylarımızda da hər bir məsələləri artıq ciddi şəkildə konseptual olaraq ortaya qoymaq bazalmalı. Bunu biz də deyirik, kimsədən gözləmək bunu bizim haqqımız yoxdur. Hamıza təşəkkür edirəm, uğurlar olsun. Sayın Milletvekili Fərəş Quliyevi dəvət ediyoruz.